İndi bu 6 ay olar mənim 50 pensiyam kəsilib, heç bir yerdən 1 manat almıram. Özüm də xəstəyəm, gördüyün bu soyuq evdəyəm, bax. Gördüyün bu soyuq evdə yaşayıram, təkəm. Kanalımıza müraciət edən Kəlbəcər rayon sakini hazırda Gəncə şəhərində məskunlaşmış Qəmbər Allahverdiyev bildirir ki, o 6 ildir gözdən əlillik təqaüdü alır və 6 aydır ki, onun təqaüdü kəsilib. Heç bir yerdən gəliri olmayan şikayətçi aidiyyatı qurumlara müraciət edərək onun təqaüdünün bərpa edilməsini xahiş edir. Daha ətraflı şikayətçinin öz dilindən eşidək. Oğlum, mən 6 il idi ki pensiya alırdım, gözdən əlillik pensiyası alırdım. İndi bu 6 ay olar mənim əlillik pensiyam kəsilib, heç bir yerdən 1 manat almıram. Özüm də xəstəyəm, gördüyün bu soyuq evdəyəm, bax. Gördüyün bu soyuq evdə yaşayıram, təkəm. Mənim əlillik pensiyamı kəsiblər, özüm də şəhid ailəsinin bir nümayəndəsiyəm, ay oğul. Mən telegrama verdim, hara gedirəmsə, əlimə saxta kağız verirlər, deyirlər, sana pensiya düşmür. Ay oğul, indi mən nəyinə yaşamalıyam, üzümü tuturam, müraciət edirəm xalqıma. 62 yaşım var, Sahil Babayevə telegrama vurmuşam, şəhid qardaş kimi. Bir axsaqqal kimi 62 yaşında güc qüvvəmi tamamilə itirmişəm, ay oğul. Məni zorla çörək çıxıb gəlirəm. Bir yandan 1 manat almıram, 60 manat çörək pulu alıram. Mən üzümü tutub Sahil Babayevə deyirəm, mənim kimi 62 yaşında əli güc qüvvəsini itirən adamı nə kəmsiyə edir, nə kəmsiyə yoxlatdırır. Mənə nə kəmsiyə, mən bugün varam, səhər yoxam, ay oğul. Mənə nə kəmsiyə, gərək mənim pulumu gətirib evdə verərlər, ay bala. Mənim pensiyamı kəsiblər, heç bir yandan dolanmıram, gücümü itirmişəm. Üzümü tutub sizə müraciət edirəm. Çox-çox xahiş edirəm. Mənim pensiyamın bərpa olunmasında bana köməkdarlıq eləyəsiniz. Kanal 13 olaraq məsələyə aydınlıq gətirmək üçün Dövlət Tibbi Sosial Ekspertiza və Rehabilitasiya Agentliyinin İctimaiyyətlə Əlaqələr Şöbəsinin müdiri Tural Qurbanova əlaqə saxladı. Onun sözlərinə görə Allahverdiyev Qəmbər Abbasəli oğlunun əlillik müddəti 21 iyun 2021-ci ildə başa çatıb. Bundan sonra onun əlillik müddətinin uzadılması üçün Səhiyyə müəssisəsi tərəfindən elektron sistemə yeni göndəriş daxil edilməyib. Həmin göndəriş daxil edildiyi halda Qəmbər Allahverdiyevin əlillik vəziyyəti qiymətləndiriləcək və qanunvericiliyə müvafiq qərar veriləcək, deyə o bildirib.